Samsajitlər Mənalməlməsi nəcəvən nəşriyatından Hüceyrənin biokimyası bölməsinin açıq tipli tapşırıqların izahatını paylaşacağam. Baxaq tapşırıqlara. 1-ci sual. Sxemi tamamla. Zidolların biosintezinin mərhələləri. İki mərhələsi vardır zidolların biosintezinin. Birincisi transkripsiya. Buna biz həmçinin üzünü çökürmədə deyirik. Üzünü çökürmə prokariotlarda Əlas toplasmanı özündən baş verir çünki nüvəsi yoxdur. Evkariotlarda isə məs nüvədə baş verir. Nə bu hansı ki, bəyyətdə məs hüceyrə hüceyrə səviyyəsində zolo, e, biosintezindən söhbət gedir, amma orqanoid biosintez zamanı biz transkripsiya prosesini həmçinin iki membranlı, yəni hansı ki, özünün DNT-si olan orqanaqlarda rast gələ bilərik. Bəyyətdə transkripsiya sözünün mənası üzünü köçürmək məthiyə məhkdir. E, və yəni DNT üzünü çökürdür. DNT-nin düzüşürdür və məlumat ERNT sintez olunur. Bu 1-ci mərhələdir. Növbəti mərhələ isə mən translyasiyadır. Translyasiya nədir? Artıq sintez olunmuş məlumat ERNT-sinə uyğun olaraq düzülən biosintezi artıq məs zulağın biosintez prosesi baş verir. Translasisiya prosesi də demək yenə də hüceyrə səviyyəsində baş verə bilər, həm sitoplazmada, həm də zulaq sintez olunan məs orqanonid olan dənəvər endoplazmatik şəbəkədə. Orqanon səviyyəsində isə yenə də iki membranlı orqanonitlərin özünün, belə deyək, ə, xüsusi spesifik zulaqları sintez oluna bilər məs orqanonidlər daxilində. Növbəti sual Mülahizələrdən hansının doğru, hansının yanlış olduğunu qeyd edin. İnsanın sümük toxuması 20%-ni su təşkil edir. Bəli, doğrudur.Duzlar və sadə karbohidratlar hidrofil maddələrdir. Hidrofil nədir? Suda yaxşı həll olan, hidrohidrosu filəyə sevirəm deməkdir. Yəni suyu sevən və suda həll olan. Duzlar və sadə karbohidratlar hidrofil maddələrdir. Bəli. Duz sadə halda bizim yemək dilə zamanı vəziyyətə əlavə etdiyimiz xorreq duzu, natrium xlor duzudur və biz onu özümüzə müşahidə edirik ki, suda rahat həll olur, yəni suyu sevir, hidrofildir. Və ya da sadə karbohidrat olaraq biz yəni misal göstərə bilərik, gündəlik məişətdə istifadə etdiyimiz şəkəri, o da suda yaxşı şəkildə həll olur, yəni hidrofildir. Sadə karbohidratlar, mürəkkəb karbohidratlar isə suda həll olmur. Yəni hidrofobdurlar. Növbəti. Kalium, kalsium, maqnezium və dəmir mikroelementləri aiddir. Bu variantımız səhvdir, yanlışdır. Kalium, kalsium, maqnezium və dəmir makroelementlərdir və hər halda hüceyrədə hamısının çox mühüm funksiyaları var. Növbəti. Hüceyrədə qeyri-üzvi maddələrin faizlə miqdarı, üzvi maddələrin faizlə miqdarından azdır. Bu variantımız da yanlışdır. Niyə? hüceyrəti güzvi maddələ dəyənə biz əlbəttə nəzərdə tutmalıyıq. Su və mineral duzları və biz bilirik ki, ümiyyətlə orqanizmımızda 70-80% sudan ibarətdir. Düzdür, burada məsəl üçün bizim üçün deyir, insan sümük toxumasının 20%-ni su təşkil edir, amma biz bilirik ki, sümük toxumasını eyni zamanda sümük toxumasında üstünən təşkil edir mineral maddələr, yəni kalsium və fosfor duzları. Ə, yəni bu deməkdir ki, yenə də qeyriüzvi maddələrin faizlə miqdarı özvi maddələrdən çoxdur. Ümumi götürəndə, yəni çoxdur. Ə, amma məsələn ola bilər ki, məs hansı ki, ehtiyat qida maddəsi toplayan hüceyrələrdə üzvi maddələrin miqdarı bərabər ola bilər və yaxud bir az artıq ola bilər, amma ümumi götürdükdə Bütün canlılarda qeyruz maddə miqdarı, yəni elə deyirik, məs suya görə daha çoxdur rüzuv maddələrin miqdarından. Növbəti. Cədvəldə ə, sual işarəsinin yerinə neçə yazılmalıdır? Baxaq. DNT, ad adinin azot təsasları say verilmişdir, hidrogenin say verilmişdir. Orta fosfat turşusu qalıqlarının sayını bizdən soruşur. Yəni hesablaq. Demək, adenin azotlu əsasların sayı 3000-dir. Biz bilirik ki, adeninin azotlu əsasların sayı bərabərdir timin azotlu əsaslarının sayına. Demək ki, 3000 bizim adeninimiz varsa, elə 3000-də timinimiz var. Və eyni zamanda adeninlə timin arasında 2 qat hidrogen rabitəsi var. Demək ki, 3000 adeninim varsa, nə qədər hidrogen rabitəsi olacaq? 6000 hidrogen rabitəsi olacaq. Yəni bir adeninə hidrogen rabitəsi düşürsə 3000 adelinə də 6000 hidrogen rabitəsi düşəcək. Düzdürmü? Və daha sonra biz bilirik ki, növbəti ə, deməli nukleotidlər isə guanin və sitozindir. Guanin və sitozinin arasında isə 3 qat rabitə var. İndi baxırıq. Bizim üçün ümumi verilib 18000 hidrogen rabitəsi. 18000. Biz bu 18000-dən tapdıqcı 6000-i adeninlə guanin arasındadır. Ona görə 18000-dən çıxırıq 6000-i, qalır bizdə 12000 hidrogen rabitəsi. Bu hidrogen rabitəsin 12000 hardadır? Guaninlə sitozin arasındadır. Baxaq. Demək ki, biz tapdıqcı bayaq burada necə tapmışdıqcı adeninlə guanin tim arasında 2-cı rabitə var. Eyni zamanda deyirik ki, burada guaninlə sözün arasındadır. 3 qat hidrogen rabitəsi var. Yəni bir guaninə neçə hidrogen rabitəsi düşür? 3 hidrogen rabitəsi düşür. Burda 12000 ədəd hidrogen rabitəsi varsa, 12000 hidrogen rabitəsi varsa, neçə guanin olacaq? X sayda guanin olacaq. Deməli 12000-i bölməliyik 3-ə. Cavabımız nə eləyəcək? 4. .000. Demə, tapırıq ki, burada 4000 guanin var və guaninin də sayı sitozinin sayına bərabərdir. Deməli 4000 guanin varsa, eyni zamanda neçə sitozin var? 4000-də sitozin var. Biz tapdıq artıq nukleotidlərimizin sayını və bizə nə deyir? Ortofosfat, ortofosfat torşusu qalığılarının sayını və bir nukleotiddə bir ortofosfat torşusu qalığı var ortofosfat durusu qalığı var. Demə biz təbax nükleotidlərimizin sayı 3000, 3000, 6000 adeninlə timin cəmmimiz var, 6000. üstəcə 4000, 48000-də sitozinlə guanin toplamımız var. Bərabərdir 14000. Deməli, ə, bir nükleotiddə bir ortofosfat durusu qalığı varsa 14000 nükleotidlə deyəndə yani 14000 deməli fotosvətdə sürəti, qalığı var. Cəlbimiz olacaq 14000. Növbəti. Fotosintezin ümumi tənliyini tamamlayın. Biz bunu aşağı sinifdə nə bilirik? Ki fotosintezdə karbon qazından istifadə olunur, alınır üzvi maddə, yəni glukoza və oksigen. Bunu biz həmçinin kimyada bilirik. Həmsallaşdırdıqda isə 1 mol glukoza alınır, 6 molekulyə isə oksigen alınır və bu reaksiyanın əsas məhsulu glukozadır, aralıq məhsulu isə oksigendir. Növbəti. Eylər -E Venn diaqramına uyğun ifadələri qeyd edim. Spiral halında burularaq bir-birinə sarılmış iki polinükleotid zəncirinin ibarətidir. 2 polinukleotid zəncirdirsə, demək ki, bu DNT üçün xarakteriktir. Monomeri nukleotidlərdir. Həm DNT, həm də RNT, hər ikisi nuklein turşusudur. Demək olar ki, hərçinin monomeri nukleotiddir. Bir zəncirdən ibarət idi. Biz artıq seçdik ki, DNT iki zəncirlidir. Demək ki, bir zəncirli ol olacaq məlumat intensivisi. Karbohidratı tərkibində 5 karbon atomu olan dezoksiribozadır. Hər ikisinin karbohidratı 5 karbon atomludur, lakin DNT-də dezoksiribozadır, RNT-də isə ribozadır. Məs bu adlarının baş hərfi də karbohidrat əsasına uyğun olaraq belə adlandırılır. Quruluşunda hidrogen rabitəsi olmur. Hidrogen rabitəsi iki zəncir arasında baş verir. Bir öncəci biz məsələdə baxmışdıq. Məsəl üçün istozinlə guanin arasında üç hidrogen rabitəsi olur. Adeninlə timin arasında iki hidrogen rabitəsi olur. Bu rabitə harda olur? Sadə və sadəcə DNA-da. Olmur deyirsə bizə, bəli. Olmursa deyirsə də, deməli bu məlumat eritiz üçün xarakterikdir. Növbəti Nukleayəna uyğun gələn sözləri yazın. Ribonuklein turşuları, DNT kimi monomerləri, deməkçi ki, şagirdlər, burada DNT kimi monomerləri deyirsə, bu nukleotidlərdir. Yəni çünki ribonuklein turşuları, deoksibonuklein turşuları ümumiyyətlə nuklein turşulardarsa, hamısının monomerləri nukleotidlərdir. Nə onlar azot əsası, karbohidrat və ortofosfat turşusu qalığından ibarət olan neçə növ nukleotid birləşməsindən ibarətdir bizim üçün soruşulur şəxsdə. Baxaq, burada bizə sadəcə ribonuklein turşuları deyil, ona görə də biz sadəcə 4 növ deyirik. Hansılar də deyə bizdən sorsasalar? Adenin, urasil, guaninin və sitozin dörd növ nukleotid birləşməsindən ibarətdir. Bu sadəcə ribonuklein turşuları üçün xarakteriktir. Bu dörd e, nuklein turşusu. Növbəti Fotosintezin məhsuldarlığına təsir edən xarici amilləri qeyd edim. Ümumiyata yadımıza salaq. Fotosintezin məhsuldarlığına təsir edən amillər iki cürdür: xarici amillər və daxili amillər. Hansı amillər ki, məs bitkinin özü ilə əlaqədardır, bu olur daxili amillər. Hansı xarici mühitdən asılıdır, demək ki, xarici mühit amilləridir. Və vaxta bunlar olur artıq xarici amillər. Məsəl üçün yarpağın səthinin sahəsi ola bilər, bitkinin məhsuldarlığı ola bilər, bitkidə belə dəyətdə fotosintez edici əsas toxumanın daha çox olması, xlorofilində açıq olması vəsait bunlar hamısı olur və yaxud da bitkinin daha yaxşı su ilə təmin olunmağı, yəni kökün məsələn daha yaxşı suyu sormaq qabiliyyəti vəsait bunlar hamısı bitki ilə əlaqəli idi. Demək ki, bunlar daxili amillərdir. Amma məsələn atmosferdə karbon qazının miqdarı, günəşin temperaturun vəsait hansı xarici amillərdir. Bunlar isə niyədir? Xarici amillər adlanır. Baxaq fotosintez edən səthinin sahəsi. Burada demək ki, bitkinin yaşıl hissəsindən söhbət gedir. Demək ki, bu daxili amildir, yəni, xarici amil deyil. Karbon qazının miqdarı biz qeyd etdiyik ki, artıq karbon qazı xarici mühitdədir. Demək ki, bu xarici amildir. İşıq şiddəti, bəli, bu da yenə də xarici amildir, çünki işıq xaricdən bədədə fotosintezə təsir edir. İşığın dalğa uzunluğu, bəli, yenə də xarici amildir. Xlorofilin miqdarı, xeyr, bu daxili amildir, niyə? Çünki xlorofil bitkinin özündədir də bu daxili amildir və temperatur yerində xarici amil adlanır. Növbəti. Sxemi tamamlayın. Timin nukleotid. Ümumiyyətlə bilirik ki, nukleotidlər 3 hissədən ibarətdir. Bunlar hansılardır? azotlu əsaslar, 5 karbon atomlu karbohidratlar və ortofosfat duruşusu qalığı. Əgər bu timin nukleotiddirsə, demək ki, burada birinci timin azotlu əsasıdır. Daha sonra 5 karbon atomlu karbohidrat deyirik və 5 karbon atomlu karbohidrat nuklein turşununun kəhrəsini içisi var. Deoksiribonuklein turşusu da ribonuklein turşusu bizim üçün timini qeyd edir. Timini qeyd etsə demək ki, timin sadəcə deoksiribonuklein turşudan törəmədə varsa, demək ki bu deoksiriboza olacaq. Yox, əcəb, misal üçün adenin desəydi, biz onda bura ITS ilə yaza bilərdik, həm deoksiriboza yaza bilərdik, həm də riboza yaza bilərdik. Çünki adenin həm RNT də var, həm də DNT də var, düzdürmü? Və ya urasil olsaydı, burada da biz bura yalnız riboza yazmalı idik. Yəni bu rasi sadəcə RNT-nin tərkibində var. Növbəti Əlven diaqramla uyğun ifadələri, qeyd edin. Fotosintezin işıq mərhələsi və qaranlıq mərhələsi, molekulyar oksigen əmrəcəli, oksigen əmrəcəlməsi şadi məs işıq mərhələdə baş verir. Calvin sikli baş verir. Calvin sikli məs qaranlıq mərhələdir. Qaranlıq mərhələvi yəni eyni zamanda Calvin sikli deyirik. Əslində qaranlıq mərhələni niyə deyirik? Biz fotosintezin qaranlıq mərhələsini niyə deyirik? Çünki burada işığa ehtiyac yoxdur. Yəni o demək deyil ki, bu mütləq qaranlıqda baş verir, sadəcə işıq olmasa belə baş verir. Yəni belə deyək, axşam ə, gün batana yaxın fotosintezin işıq mərhələsi baş verir, misal üçün deyək. No, bir anda belə deyək ki, iş artıq günəşin şüaları düşmürsə də bitcinin səthinə, orada fotosintezin növbəti mərhələsi artıq davam edir, yəni qaranlıq mərhələsi davam edir. Növbəti, xlorofilə malik orqanizmlərdə baş verir. Bu təbii ki hər içisidir. Yəni fotosintezin sərtləcədirsə mən burada xlorofil olmalıdır. Glukoza əmələ gəlir bu fotosintezin qaranlıq mərhələsidir. Çünki işıq mərhələdə glukoza əmələ gəlmir və suyun fotolizi baş verir. Bu da fotosintezə baş verən ilk proseslərdəndir. Çünki bu da məhz işıq mərhələdə baş verir növbətə yalnızca avtotrof orqanizmlərdə baş verən reaksiyalar qeyd edilir. Avtotrof orqanizm deyəndə biz nəyə nəzərdə saxlamalıyıq? Şərtlə qeyri-üzvi maddələrdən üzvi maddə sintez olunsun. Gəlin baxaq bir-bir reaksiyalara. Baxın, burada artıq üzvi maddə var, düzdür? Üzvi maddə parçalanır, belə deyək. Daha axırda molekulu belə deyək üzvi maddə, amma nəticədə ilkin məhsul kimi bizim üzvi maddəmiz var. Düzdürmü? Demək ki, bu yalnız autotrof orqanizmlərdə baş verməyəcək, həmçinin heterotrof orqanizmlərdə də baş verə bilər. Çünki ilkin məhsul üçün burada bizə üzvi maddəni verir. Növbəti baxırıq. ATP südcə su alınır, ATP südcə ATP fosfat duruşur. Yəni də burada bizim üçün üzvi maddə nə deməkçi ola da bilər, olmay da bilər. Yəni belə bir konkret buzdə bizə reaksiyanı açıq şəkildə vurğulamaır, sadəcə ATP-dən suyun alınəcəyi, ATP ilə suyun birləşərək parçalanmasını göstərir daha doğrusu. Burada enerji əmələ gəlir. Bu bütün orqanizmdə baş verir. Bəradiyyətə enerji istifadə edən bütün hücerələrdə baş verir bu proses. Növbəti mərhələyə baxırıq, növbəti reaksiya baxırıq. Daha doğrusu, qeyri-üzvi maddələr, yəni karbon qazı üzəcə suyu, alınır üzvi maddə, yəni qlükoza. Bu məxfudəsini də reaksiyası. Demək ki, bu proses yalnız avtotrof orqanizmlərdə baş verir. Növbəti reaksiyaya baxırıq. Yəni burada bizim üçün üzvi maddə var. Baxaq, bu, bu reaksiyanın ardı əslində deməli daha ə, belə deyək, xırda molekul deyiləndə amma üzvi maddə nəticədə üzvi maddə parçalanır və enerji əldə olunur. Demək ki, bu yalnız avtotrof orqanizmlərdə baş verməyəcək. Və növbəti reaksiyaya baxırıq. Yəni də qeyri-üzvi maddələrdən üzvi maddə əmələ gəlir. Demək ki, bu proses də yalnızca avtotrof orqanizmlərdə baş verəcək və bu reaksiya daşar istər qısacə deyək qırmızı bakteriyalarda ə, baş verir. Növbəti cədvəli tamamlayaq. Bizim üçün biopolimerlər və monomerlərin bərabərləyə uyğunluğu tələb olunur. Soruşluq bizdən. Nuklein turşularının monomerləri nukleotidlərdir. Amin turşuları birləşərək biopolimer olaraq zülallara mənəcətir və polisaxaridlərin polisaxaridlər monomerləri dələ monosaxaridlər adlanır. Məlumat RNT-də amin turşu kodlaşdırmayan tripletləri və ya da stop kodonları yazın. Məlumat RNT-də üç amin turşu, deməli, kodlaşdırmır. 3, deməli, kod triplet amin turş koplashtırmaq və həmin amin turşda tripletlərin gəlməsi zülalın biosintezinin sona çatmasını göstərir. Yəni bu bular hələ eyni zamanda stop kodlar deyil. Bular hansılardır? UAA, UAG, UGA. Əzbəşərsdə biz bu variantı saxlamalıyıq. Açar sözlərdən istifadə edərək ifadələri tamamlayın. A baxaq görək bizdən nə soruşulur. Həm, bizim üçün həsa açar sözlər verilmişdir. Zülalaların hansı quruluşu, amin turşu qalıqlarının baxaq, ardıcillıqla birləşməsi nəticəsində meydana gəlir. Ardıcillıqla birləşmə desə, deməli bu birinci qlü quruluşdur və birinci qlü quruluş hansı rabitənin birləşməsi ilə meydana gəlir? Bu peptid rabitədir. Buna görə də biz eyni zamanda iri molekullu zülallara, belə də polipeptidlər də deyə bilərik. Növbəti zülalların hansı quruluş molekulu qismən və ya tamamilə spiral halında burulması nəticəsində spiral halında burulursa, deməli bu ikincili quruluşdur və bu rabitə quruluş hansı rabitə hesabına yaranırdırsə və bu hidrogen rabitəsidir. İkincili quruluş daha mürəccəb şəkildə qurulur, burulur üçüncülü quruluşa mənə gətirir. Üçüncülü quruluşu əmələ gətirən rabitə SS rabitəsi adlandırılır. Bu həmçinin hidrofob rabitədir və izlərlar üçüncü quruluşda bioloji olaraq aktiv olur və öz funksiyasını yerinə yetirir. Ağcərl bu üçüncü quruluşa hər hansı bir qeyri zulları hissə, yəni hər hansı bir element birləşərsə, bu zaman isə dördüncü quruluş əmələ gəlir və eyni zamanda bir neçə üçüncülü quruluşa maraqlanan zülal birləşir, eyni zamanda qeyri-zülal i hissə əmrləcədir dördüncü quruluş. Məsələn buna sadə halda biz hemoqlobinin misal göstəririk. 4 ədəd, misal üçün bələdiyyə çox burulmuş 4 ədəd zülal və ortada bir ədəd dəmir elementi, dəmir molekulu vəxta birləşir və hemoqlobinə müraciət zülal i hissə və dəmir qeyri-zülal i hissə. Növbəti dünyafarlarından xəst çəkin. <laughs> Burda üstünə xətcəkmişik və animasiyamızı yaddan çıxıb. Nuklein turşuların tərkibində səkkiz növ yoxsa beş növ nukleotid olur? Nuklein turşuların hansı nuklein turşusu olduğunu demil bizə və nukleotid sayını soruşursa biz burada səkkiz növdəyəcək işarə. Niyə görə səkkiz növ? Çünki deməli, məsəl üçün adenin deyək. Adenin həm ventin tərkibində var, həm də eritenin tərkibində var, azotlu əsas olaraq. Amma nukleotid olaraq deyirsə, bu zaman biz onu tərkindəki karbohidratlara görə artıq ayırırıq. Yəni adenin azotlu əsası, deoksiriboza karbohidratı və ortofosfat turşusu qaldığı 1 tip nukleotid olur. Adeninin azotlu əsası, riboza, ə, deməli, karbohidratı və ortofosfat turşusu qaldığı isə növətə bir tip, yəni ikinci bir tip və ya da ikinci bir növ nukleotid olur. Buna görə də biz 4 növ DNT-də, 4 növ RNT-də nukleotid götürürük, toplamda 8 növ. Hüceyrənin tərkibində ən çox rast gəlinən element oksigen yoxsa kardondur? Cavabımız oksigendir. Ən sadə halda bir yadda saxlaya bilərsiniz, şagitlər. Oksigen bütün üzvi maddələrin tərkibində var əladə oksigen suyun tərkibində var və biz bilirik ki, orqanizmamızda su üstünlüyü təşkil edir. Elə H2O suyun içərisindəki oksigen çi fayətdir. Burada bizə qısaca eyni zamanda yazmalıyıq ki, kütləsinə görə ən çox o olan oksigendir. Niyə görə? Çünki sadə hallarda burda baxsaq e, nisbət olmuşdasına görə 2 burada hidrogen edir, 16 oksigen nisbət göz qarşısındadır. Növbəti, zülalların əksəriyyəti öz biologik funksiyasını üçüncü yoxsa ikinciyə quruluşa maraq olduqdan sonra yerinə yetirir? Biz artıq bunu bir öncə testdə zətn izah elədik ki, üçüncülü quruluşda zülallar bioloji olaraq aktiv olur və öz funksiyasını yerinə yetirmək xüsusiyyətinə malik olur. Növbəti Nuklein turşuları yoxsa polisaxarlar canlı orqanizmlərdə irsi məlumatların saxlanılmasını və nəsle ötürülməsini təmin edir? Təbii ki, bu nuklein turşulardır. Yəni DNT və RNT canlı orqanizmlərdə irsi məlumatların saxlanmasını və nəsle ötürülməsini təmin edir. Polisaxarlar isə bizim üçün inşa funksiyasını yerinə yetirə bilər, enerjetik funksiya yerinə yetirə bilər və s. yəni ə naslə ötürülməkdə iştirak edirəmək DNT və RNT və ya da nuklein turşuları. Növbəti sxemi tamamlayın. Nukleotid nukleotidlər birləşərək üç nukleotid birləşib bir tripletə mənəcətir. Tripletlər birləşərək genə mənəcətir. Genlər birləşərək DNT-nə mənəcətir. DNTlər isə DNT isə daha doğrusu özü əzula təvəqqülat əhəyt olunaraq məs xromosomu əmələ gətirmiş olur növbəti uyğunluğu oxlarla göstərin Məlumat enteri, məlumat enteri, şagirdlər, zullanın ilkin quruluşu haqqındakı məlumatı, zullanın sintez olduğu yerə aparır? Yox, ribosomun əsas tərkibini təşkil edir? Yox. Özünü amin turş birləşdirərək onun zullanın olduğu yerə aparır? Yox. Məlumat enteri, zullanın ilkin quruluşu haqqındakı məlumatı zullanın sintez olduğu yerə aparır. Cavabımız elə bu imiş. Deməli, DNT-dən əmələ gəlir məlumat enteri, zullanın ilkin quruluşu haqqında məlumat və o zullanın sintez olduğu yerə aparır məlumatı. Ribosom RNTs adına görsən deyəkmi, ribosomun əsas tərkib hissəsini təşkil edir. Nəqliyyat RNTs özünü amin turşu birləşdirir və onun zollarını dizonduğu yerə aparır. Yəni məs buna görə də nəqliyyat RNTs aparır. Nəqliyyat funksiyasını yerinə yetirir. Verilmiş şəkildə hansı proses, verilmiş şəkildə hansı prosesə aiddir? Bu döngü addi naturasiya və ya artı naturasiya adlanır. Əgər bizə sadəcə bu birinci hissə verilsəydi, buna biz ə, rahatlıqla denaturasiya deyə bilərdik amma burada hər iki hissə verilir deyə biz buna dönər diferensiyel və ya natural əsər deyirik. Ağcərl e, belə deyək, e, Zulal öz e, üçüncüli quruluşunu pozor birinci quruluşa və yaxud bu ikinci quruluşda ola bilər. Və yenidən bərpa olunursa, deməli bu cəriyə döndü. Yəni dönər denaturasiya və yaxud da renaturasiyadır. Ağcəl burada birinci quruluşda dağılırsa, yəni amin turşuları qədər parçalanarsa, bu orada yəni biz burada həmin deyə bilərik ki, bu dönməyən denaturasiyadır terminin qarşını onların, onların dilinə tərcüməsini yazın. Hidrofobos və hidrofob sözünün belə deyə açıqlamasıdır. Hidrosu fobos qorxu, nifrət deməkdir. Yəni suda həll olmayan maddələr məs hidrofoblar deyə belə deyə qeyd olunur. Növbəti enerji mənbəci minqərizvü maddələrin kimyavi rabitə enerjisindən istifadə edən canlılar adlanır giri üzvi maddələrin kimyəvi reaksiyalarla istifadə etmək bunlar xemotrof orqanizmlərdir və xemotroflara biz sadəcə bakteriyaları aid edirik. Məs xemotroflarla qidalanan bakteriyaları aid edirik və növbəti sxemi tamamlayın. Enerji mübadəsinin mərhələləri üç mərhələdir və enerji mübadiləsinin birinci hazırlıq mərhələdir. Bu mərhələdə məs belə deyək hüceyrə qidalanır, üzvi maddə toplayır və s. növbəti oksigensiz və ya da glikoliz mərhələsidir. Burada çox az miqdarda larda enerji mənə gəlir. 2 foton enerji mənə gəlir. Həmin enerjilə 80 çıxıcıoğlu ehtetamla toplanır. Yəni 2 mol orada T şəmənə gəlir. ATP-ya, Atif, hər ATP-də 40 kilojul enerji toplanaraq cəmi 80 kilojul enerji toplanır. Oksijensiz belə deyək, tənəffüsdən və ya həm də glikozdan istifadə edir. Əsasən biz deyə bilərik ki, parazit orqanizmlər və ya həm də anaerob orqanizmlər deyə bilərik. Həm yəni, biz bura eyni zamanda elə anaerob bakteriyalar da misal göstərə bilərik. Və ya həm də anaerob bütün canlılar ola bilər. Növbəti ə sonuncu mərhələ isə məs oksigenli mərhələdir. Oksigenli mərhələdə isə daha çox ə, belə deyək, oksigendən istifadə olunaraq məhsələdən məmitoxondridə məhzlədə baş verir oksigenli mərhələ müxtəq şəkildə və daha çox enerji ə, belə deyək toplanır, daha çox enerji əmələ gəlir və eləcə də biz həmçinin deyə bilərik ki, enerji ümbađəsinin mərhələləri deyəndə ümumiyyətlə yəni burada ATP-nin sintezindən söhbət gedir. Məs bu mərhələlər hansı hüceyələrdə daha belə aktiv baş verir deyə eyni zamanda bizdən də soruşula bilər. Bu daha çox enerji tələb edən hüceyələrdə, yəni məsəl üçün qaraciyər hüceyrələrində, əzələ hüceyrələrində belə deyək, daha çox baş verir. Hansı yerləri daha aktiv, daha çox enerjiyə tələb ol olunan hüceyələrdə daha çox baş verir. Nizam bu qədər şərhdir. Ümidvaram cavablarımız doğrudur. Növbəti cavablardan xəbərdar olmaq üçün, izahatlardan xəbərdar olmaq üçün kanallarıma olmağı unutmayın. Uğurlar.